Gəl dostum. Bu gecə xanım Dülhəmin qonağıyıq. Bura həmin şir ürəkli qadından xatirədir. Xoş gəlmisən, ay intiqamdan doymayan. Mən öz arzuma çatdım. Həcdən qayıdacağını bildiyimə görə gecələməyin üçün xeyməni burada saxladım. Hə. Hey, hara? Atımı hara aparırsan? Mən özümü piyada küfiyə necə çatdıra bilərəm? Şeytana belə daş atmısan, Muxtar. Bu qədər vaxtı Kəbədə nə inirdin? Görürəm, hələ də eşqin kamilləşməyib. Əgər eşq atına minsəydin, bir göz qırpımında küfədə olardın. Sən özünsən bədbəxt. Şeytan sən özünsən. Bir-birimizdən ayrılmalıyıq, dost. Sən get, mən burada qalırım. Allah mənə rəhm edənə qədər burada qalacağam. Get. Mənim tənhalığa ehtiyacım var. Xahiş eləyirəm, get. 3 il Allah evinin yanında yaşasam da, hələ də şeytanı içərimdə gəzdirirəm. Allahım mənə acığa tutub. Məni tək burax, get. Get. Niyə başa düşmürsən, heyvan? Sən indiyə qədər təkində şeytan gəzdirirdin. Niyə dayanmısan? Get! Muxtar, Hüseynin qisasını almaq üçün ürək təşvişlə döyünməlidir. Ayağın palçıqdadırsa, Hüseynin əsgəri ola bilməzsən. Vəhəblə, Muxtar, vəhəblə. Nəsrani vəhəblə tanış olsan, aşiqlik dərsini ondan öyrənə bilərsən. Sən gəlinim, bugün bu boy buxunlu, bu erkək aslan hara? Dünənə qədər bir baxışdan, qulaqlarına qədər qızaran, rəngdən rəngə düşən təzə bəy hara? Görürsən zirək və dəbil qoğunu, necə də baxımlı, yenilməz göstərir. Bu zirəhdə mən sənə daha da vuruldum, bələ. Onu meydanda görsən, ağlım başından çıxar, qızım. Dəli olarsan. Bugün də həb yenicə evləndiyi arvadının gözləri qarşısında
meydan sulayacak. O meydanda şücaetli sesiyle ana laylasını çalarak kılınç oynatacak. Bugün oğlumun mekan ve zamanı, insan ve cinleri, habele sema alemini özüne vurgun edeceğine şüphelenirim. Beni çok öyme anacan. Hacaletli kalacağımdan korkuram. Sen aslansan oğlum. Ben kimi doğduğumu bilirim. Öğrenmişsen Vehab. Neyi öğrenmişim? Yaxşı dövüşmeyi. Anamın dediği kadar olmasa da öğrenmişim. At ve kılınç her bir Ərəbin arzusudur. Ben de bir Ərəbim. Abrımı korumağa çalışıram. Düşmən minlərlədir. Biz heç 100 nəfər də deyik. Belə bir qarşılaşmada ən mahir döyüşçülər belə bir iş görə bilməz. Bu döyüşdə yalnız eşq qalib gələcək. Eşq olan zaman əl və qılınç nə edəyini bilirlər. Anasının əziz balası. Allah bizi istəməsəydi Peyğəmbər nəvəsinin tərəfdarı eləməzdi. Hüseynin əli sən imtiyazlı eləyib. Sən Zəhra balasının köməyisən. Saadet quşu çiğinlərinə qonub oğul, səma aləminin qonaqlıq məclisinə dəvət almışsan. Əgər uşaqlıq və süslü eləsən, qonaqlığa çatmayacaqsan. Ana, Vəhəblə sanki onu sonuncu dəfə görülmüş kimi danışırsan. Bugün Neynəva çölündə İsmaillar bir-birinin arxasıca duraraq qurban getmək vaxtını gözləyirlər. Mənim övladım da onlardan biridir. Və həb qurbangaha gedir ki, qanını sənlə mən əllərimizə həna yaxa. Bəs mən başıma haranın külünü töküm. Mənim nə atam, nə qardaşım, nə də ki güvənəcək qohumlarım var. 20 günə yaxındır ki sizin gəliniz olmuşam. Bütün eşq və ümidim Vəhəbə bağlıdı. O olmasa köməyim kim olacaq? Əziz gəlinim, göz yaşlarının şeytan vəsvəsəsinə çevrilərək ərini büdrətməyinə imkan vermə. Sənin kimi ürəyində eşq gəzdirən sevgilisinin əbədi xoşbəxtliyinə mane olmaz. Anacan, təzə gəlini sənə, səni isə Hüseynin Allahına tapşırıram. Vəhəbi böyüdü boya başa çatdıran mehriban ana kimi onun da qayğısına qal. Ürəyim buz kimi olsun aslan oğlum. Bundan sonra bu kiçik mələk həm mənim gəlinim, həm də oğlumun yadigarı olacaq. Bir şərtlə. Bir şərtlə meydana getməyinə razıyam Vəhəb. Şərt? Bugün Hüseynə yardım eləmək onun cəddinin ümməti üzərinə Allah tərəfindən qoyulan bir vəzifədir. Belə vəziyyətdə şərt irəli sürmək insafsızlıqdır, xanım. Eşitdiyin kimi, Vəhəb, əgər şərtimi qəbul eləməsən Hüseynə və onun Allahına şikayət eləyəcəm. Şərtini de. Qəbul edəcəyinə söz versən deyərəm. Şərtini bilmədən necə söz verə bilərəm axı? Qorxma, qorxma Vəhəb. Mənim kimi gəlin otağından yenicə çıxan və gözlərinin qarşısında bütün ümid və arzularının alt üst olmasına razı olan birisinin şərtləri, inan ki, insaflı olacaq. Buyur, dinləyirəm. Ay oğlum. Onun şərti getməyinə mane olsa necə? Onu qəbul eləyəcəksən? Anacan, inanın ki, mən əhdimdən dönəcək qədər zəif, iradəli şəxs deyiləm. Məyər bu yaşda gəlin olan birisinin çətin sınaq qarşısında öz xoşbəxtliyi uğrunda mübarizə aparmağa haqqı yoxdur. Sən bu oğlun xoşbəxtliyi istəyirsinizsə, bəs mən istəməyim. Qorxmayın, mənim şərtim Vəhəbin xoşbəxtliyinə qətiyyə mani olmayacaq. Yaxşı xanım, narahat olma, qəbul edirəm. Dünyada mənə vermədiyini, ahirətdə mənə verəcəyinə söz ver. Qiyamətdə yenə mənim, sənə arvad və sənin mənə ər olacağına söz ver. Subhanallah, sən özünü hara hazırlayırsan xanım? Sənin həvəslə qanat çalıb uçmaq istədiyin yerə. Bəs cəhənnəmə getsəm necə? Yenə də mənlə gedəcəksən. Cəhənnəmin qapıları Hüseyn fədaisinin üzünə bağlıdır. Əcəb şərtin varmış, ay çox bilmiş.
Yaxşı vəhəb, gəlinimin şərtini qəbul eləyirsən? Qəbul eləməyib neyəcəm, qəbul. Yaxşı, arxayın olmam üçün zəmanət ver. Şərəfimdən daha yaxşı zəmanət istəyirsən? Əlbəttə ki, yox. Amma mən ağamız Hüseynin zamin durmasını istəyirəm. Ürəkləri, üzləri qara olan Kufə cəmaatı. Siz Bəni İsrail tayfasından da pissiz. Neynədiyinizi bilirsiniz? Siz yolu Peyğəmbər övladının üzünə bağlamısınız. Görəsən Hüseyn sizə nə pisliyi eləmişdi? Bəlkə sizin haqqınızı tapdalayıb. Bəlkə sizdən kimisə öldürdüyünə görə Hüseyindən qisas almaq istəyirsiniz. And olsun Allaha, Hüseyn İbn Əlini rahat buraxmasaz, qiyamət gününə qədər sülhün nə olduğunu bilməyəcəksiniz. Həmişə zillət içərisində olacaq və ilahi nemətlərdən məhrum qalacaqsınız. Ey körpə, nəsiyyətlərini özünə saxla. Nə də görüm, kimsən? Vəhəb ibn Əbdullah ibn Həbbab Kəlbiyəm. Ağam Hüseyn ilə görüşməzdən əvvəl mən bir məsihi idim. Hüseynin sözünü və əməlini görcək, onun vurğunu oldum. Ona pərəstiş elədim. And olsun Allaha, İsa Məsih Məlakut aləmində Hüseyni görmək arzusundadır. And olsun günəşin, ayın və ulduzların Allahına. And olsun yer və dənizlərin Allahına. And olsun yağış yağdıran Allaha. Mən və həb Peyğəmbərin əziz nəvəsini müdafiə eləmək üçün öz şirin canımdan keçməyə gəlmişəm. Hüseynə kömək edə biləcək müsəlman yoxdur ki, Məsihi onun köməyinə gəlir. Ged ay uşaq, biz əhli kitabla döyüşmürük. Allah ağzından vursun məlun. Sən öz səmavi kitabına qarşı qılınc çəkmisən. Xaçpərəst bir uşağın ölmə göndərilməsi Hüseynin yanlış yolda olduğuna bir sübutdur. Heç belinə bağladığın o alətin adı nədir bilirsən?
verin! Keç otaran qadının oğlu, vədə xilaf çıxmaq sənin kimi dinsiz üçün ad işdi. Axı biz təkbətək döyüşəcəkdik. Əgər kişisənsə çıx meydana. Hər kəs bu zəhərli ilanı sustursa, yaxşı mükafat alacaq. Ölməyib, əmir. Hələ sağdır. Məsih inancın əsasən onu çarmıxa çəkib, əmirin hüzuruna aparın.
elədiyini bilirsən, Şimir? Bu kimdir belə? Kəv qəbiləsindən Vəhəb adlı birisidir. Hüseyin İbn Əliyə qoşulmazdan öncə xaçpərəst idi. Avam insanlara Hüseyin və tərəfdarlarının müsəlman olmadığını sübut eləmək üçün yaxşı fürsətdir. Az səhv elə, axmaq-axmaq danışma, Şimir. Belə şeylərlə vaxtımızı öldürmə. Əgər döyüş uzansa, hamımız qəm-qüsiyə düşər olacaq. Tək bə tək döyüşə razı olmamalıydın, Ömər. Bizim əskərlər ölümdən qorxduğu halda Hüseynin tərəfdarları ölüm üçün döyüşürlər. Onların hər biri bizim bir dəstən öldürür. Elə bu, xaçpərəst balası kimi. O bizim bir neçə adlı sanlı pəhlivanı öldürdü. Başını bədənindən ayırıb anasına göndərin. Bir də ki, Şimir, Hüseyin tərəfdarlarının qoşunumuz ilə danışmasına fürsət vermə. Bu cəmaatın dili ən azı qılıncları qədər kəskindir. Baş üstəmir. Thank you.
için kabul olsun kısastan doymayan. Kalk, Kufe seni gözleyir. Hanım, siz niye inirsiniz? Meğer yaxşı ekmedim. Yaxşı pis fərq eləməz, hanım. Siz sadəcə rəhbərlik eləyin. Əgər əlləriniz qabar olsa, onda mən muxtara nə cavab verərəm? Niyə inəyim, zərbi? Başımı qatıram ki, fikir eləməyim. Sizi nə narahat eləyir, hanım? Məkkədən Kufəyə nə qədər yoldu, zərbi? Hansı ayaqla? Ayaqla? Bəli, xanım. Dəvə və qatır ayaqları ilə hardasa bir ay. Bərk qaçan yaxşı atla 20 gün. Əgər dəvə ayağı ilə də hesablasaq, yenə də muxtar çatmış olmalıydı. Yolu azmasından qorxuram, zərbi. Muxtar yolu azmaz. Səhranı əlinin içi kimi tanıyır. Narahat olmayın, xanım. Bəs hara gedib? Niyə gəlib çıxmır? Dedim axı, narahat olmayın, xanım. Bilirsiniz, muxtar həmin yola tək başına çıxıb. Gecikməyinin mütləq bir səbəbi var. Bəlkə də özü bilərəkdən yolu uzadıb ki, Məkkə gözətçilərini çaşbaş salsın. Hürrəhanı! Hürrəhanı zərbi! Elə indicə burada torpaqla oynayırdı. Hürrə! Hürrə! Düşməsin balam. Narahat olmayın, xanım. Əgər çuxura düşsəydi, qışqırığını mütləq eşidərdik. Suya! Suya bax, zərbi! Hürrə! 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 Haradasan? Sen hürre! Hürre!
boşanıp özünden gitti. Bu uşaq ne dilinde danışır hanım? Atasının diliyle. Sizin kızınızdı? Senin kızındı. Ata, boşanım özünden gitti. Sen hemşe adamı hazırlıksız yakalayırsan. Ovçunun adetidir hanım. Ovu hazırlıksız yakalamasan ov olmaz. Hürra! Hürra! Haradasan hanım? Sana ne diyeyim aha uşaq? Allah'ım bu dəcəllikdə de kız uşağı olar. Dünyanın işleri tersine dönüb. Axı biz indiye kadar kız uşağının anasına benzediğini görmüştük. Bu uşaq ise azca da olsun anasına benzemeyip, elə bil atasının burnundan düşüb. İlan ve əqrəb sancısı necə olacaq, hə? Ay seni görüm lənətə gələsən qoca axmaq. Bu ki bizim Əbu İsaqdı. Əmanətə belə baxırsan, Zərbi. Bu uşaq az qala həlak olacaqdı. Sənə qurban olum, Muxtarcan. Bu uşaq insan balası deyil. Qırmızı otdur. Qara bəladır. Zərbi. Bəli, buyurun, xanım. Yalan danışmıram ki. Bu əl boyda uşaq qorxu zad bilmir. Nə qədər canlı varsa, əlindən zara gəlib. Bir gün əlim yoğunluğunda bir ilanı qovurdu. Özüm gördüm. Allah saxladı, yoxsa onu vuracaqdı. Mən Hürrə kimi qorxmaz və cəsur bir qız uşağı heç vaxt görməmişəm. Əgər oğlan olsaydı, atasının əllərini arxadan bağlayardı. Bax, gör dovşanı necə sıxıb, yazığın az qala canı çıxsın. Görürsüz? Bırak onu kız. Lulu, xor-xor, həm-həm. Bu qaşqabaqlı kişi məndən nə istəyir? Buyur, cənab. Bu da sizin qıvraq və yeyin olan digər əmanətiniz. Sizin iyinizi aldığı üçün yerində dayana bilmir. Həqiqətən əmanətdar bir insanmışsan, Zərbi. Amma ağa, bundan sonra deyiləm. Az qala əmanətlərini qoruya bilməyəcəkdim. Buyur, cənab. Bu sənin evin eşiyin, bu xanım Ümrə və uşaq, bu da sənin düldülün. Mən üzrlü hesab elə, cənab. 3 ildən sonra qorxusuz bir gecə rahat yatmaq istəyirəm. Nədən narahatsan, Zərbi? Nədən narahatam? Bıçaq vursan qanım çıxmaz. Az qala əl boyda uşaq illər boyu elədiyim xidmətə kölgə salacaqdı. Allah şahiddir ki, bu uşağın başına bir iş gəlsəydi, heç kim mənim günahsız olduğuma inanmayacaqdı. Bu uşaq nadinc və şuluq uşaqdır. Sən niyə bugün Hürrə ilə yola getmirsən? O məndən yola getmir. Qaşqabaqlı olmaq nə deməkdir? Yəni mən pisəm, hə? Elədir? Zərbi.
Mənə görə Hürrənin təqsirindən keç. Bəli, ağa. Canımı da istəsəz, sizə bağışlayaram. Xoş gəlmişsən, canam. Gecikdiyin üçün nigaran qalmışdıq. Xəcalətliyəm, Zərbi. Mən sizin çiyninizə düşən ağır yükəm. Allah qoysa, əvəzini çıxaram. Bəli, ağam. Eybi yoxdur. Biz sənin qapının nökəriyik. Çox sağ ol, xanım. Təşəkkür eləyirəm. Anamdan xəbərim var? Xəbərsiz deyiləm. Bir dəfə dəyməyə getmişdim. Şükürlər olsun ki, yaxşı idi. Sadəcə biraz yol yorğun olmuşkən, biraz da vətəni üçün darıxmışdı. Ləfəqəyə gəlsəydi, bu qədər darıxmazdı. Yox, Muxtar, nə danışırsan? Ümmü Sabit daha böyükdü. Dümmə xanım onun evində qalmalıdır. Mən anamın niyə sənin gününün evinə getdiyini nəzərdə tutmuram. Sənin paxıl və qısqanc olmadığını da bilirəm. Amma anam təbiiyyətən... Bağ-baxça, gül-çiçək, toyuq-cücə aşıqdı. Ləfəqa ona Taifi xatırlada bilərdi. Küfədə isə o qəfəsdə olan quşa bənziyir. Dümmə xanım fəzilətli və əxlaqlı qadındı. Allah şahiddir ki, onunla söhbətdə necə məmnun qaldım. Amma kaş ki, qoca qadını bu yaşında Taifdəki bağ-baxçasından ayırmayaydın. Bundan başqa çarəm yox idi, Ümrə. Zübeyir övladları Hicazda olduğu halda Taif anam üçün təhlükəli yer idi. Məni təslim olmağa vadar eləmək üçün onu girov götürəcəklərindən qorxdum. Yəni Zübeyir övladları bu qədər əxlaqsız və xaindilər ki, düşmənlərinin ailəsini də döyüşə qatırlar? Zübeyir övladları Üməyyə övladlarından da təhlükəlidirlər. Kəbənin yandığı gecə mən bunu öz gözlərimlə gördüm. Zübeyrin oğlu həmin gecə Kəbənin yanmasına tamaşa eləyərkən şeytan kimi sevinirdi Ümrə. Adamın tükləri biz-biz dururdu. Bilirsən necə sevincək oldu. Odu söndürməyimə mane olurdu. İnanılası deyil. Niyə? Dediyinə görə güya bu hərəkətlə Yezidin hakimiyyəti nüfuzdan düşüb məhv olacaq. Deməli Məkkə səfərinin hədiyyəsi bu imiş? Bundan sonra Muxtar iki cəbhədə savaşmalı olacaq. Meydanda həm Yezid, həm Zübeyir tərəfdarları ilə. Məkkə səfərimin hədiyyəsinin nə olacağını güman eləyirdin. Hacı, həc səfərinin ən yaxşı hədiyyəsi gözünün açılmasıdır. Yeni düşmənini tanımağın özü də böyük işdir. Elə isə çətin günlər üçün hazır ol. Sən Ümrəni başına aşağı salıb mətbəxtə qurdalanan qadın hesab eləyirdin. Bir evinə bax. Sənin yoxluğunu hiss etdirməməyə çalışdım. Hər şey qaydasında idi. Təkcə sənin ayrılığına dözmək çətin idi. Qızımızın tüklərinin sayı qədər yoluna göz dikmişəm. Sən döyüşdə qılınc, mənsə qızımızın saçlarına daraq vururdum. Sən Kəbəni müdafiə eləyir, mənsə bunları hekayə halına salıb qızımıza nəql eləyirdim. Mən düşmənlə, sən isə ürəyinlə mübarizə aparırdın. Sənin cihadın daha ağır, daha çətin olub.
Qənimətləri nə vaxt bölüşdürəcəksən, hacı? Düşmənlərə qələbə çalmaq üçün uzun yol qət eləməlisən. Bəs niyə eləşmisən? Qalx görüm. 3 ildir ki, Kufədən uzaq düşübsən. Hüseynin qisasını almaq istəyənlər səni gözləyir. Kiyan, nəsə itirmisən? Əl ayağımı itirmişəm, İbn Kamil. Özümü itirmişəm. İnan ki, ürəyim tir-tir əsir. Düz 3 ildir ki, Muxtarı görmürəm. Biz heç vaxt bir-birimizdən bu qədər ayrı düşməmişdik. Soyuqqanlı deyilsən, Kiyan. O dəqiqə özünü bir uza verirsən. Özümdən asılı deyil. Bəzən ürəyində gəzdirdiyin eşqə qibdə eləyirəm, Kiyan. Xoş sənin halına ki, həmişə onun vurğunu olmasan. Dön, Kiyan. İntizarında olduğun gəldi. Xoş gəlmisən Kiyanın div öldürən üstəmi. Xoş gördük, Heydərə aşıq olan nökər. Kiyan sizin haqqınızda Rüstəminkinə bənzər bir dastan yaratmayana qədər əl çəkən deyil. Ərəbin adlı sanlı pəhləvanını öz istədiyi kimi düzəltmək istəyir. Xoş gördük, Əbrəhəni öldürən sərdar. Əbrəhə və div öldürən, hər ikisi eyni məna daşıyır İbn Kamil. Əbu İsaq, sən ərəb və mən İranlı üçün eyni şəxsdir. Muxtar kimi bir insanı hər hansı bir tayfaya aid eləmək olmaz. O hamısındır. Deyəsən, sən heç zarafat başa düşmürsən ki, Yan. Çox şit zarafat idi. Fikir vermə, yenə də İranlı damarı tutdu. Ərəb damarının tutduğunu desən daha yaxşı olar. Neynəsən xeyri yoxdur, Ərəb sən kərə. Ürəyim sizin bu cür uşaq kimi dalaşmağınız üçün darıxmışdı. Bu uşaq hərəkətlərinizlə könlümü almaq istəyirsiniz? Sizi güldürmək üçün biraz zarafat eləmək istədik. Allahın sevmədiyi sözlərlə zarafat eləməyin. Allah yanında sizin ən sevimliniz yalnız təqvallar. Çox dəyişildiyini eşitdik. Dəyişildim. Bir çox tələblərimin üstündən xət çəkdim. Bir çox inanclarım dəyişdi. Başqalaşdım. Qanın yerdə qalmaz, Hüseyn. Bu, ərəb və qeyri-ərəb fərqi yoxdur. Hamımızın şüarıdır. Zarafatlı olsa belə, millət və tayfasının üstün olması ilə övünmək Əlinin vəfalı və sadiq tərəfdarlarına yaraşmaz. Niyə pak ruhunuzu şeytanı vəsvəsə ilə çirkləndirirsiniz? Ərəb də, qeyri-ərəb də, hər ikisi Allahın yaratdığıdır. Onlar bərabər və qardaşdırlar. Üstünlük isə dindarlıqla ölçülür. Bütün dostlarla söhbət eləmişik. Kufəllərin təqribən 1/3
sizlə beyyət eləməyə hazırdır. Eşitdiyimə görə Şiə rəhbərlərindən çoxu Süleymanın ətrafında birləşərək qiyam eləmək fikrindədir. Onlar qiyam yox, intihar eləmək istəyirlər. Süleyman kifayət qədər tədbirli deyil, Muxtar. Bəs niyə qiyam rəhbərlərinin çoxu onunladır? Çünki sən Kufədə deyildin. İbn Ziyad qaçdıqdan sonra Şiələrin yeganə pənah yeri tövbəkarları başına yığıb qanına qurban Hüseyn deyən Süleyman idi. Əsas görüləcək işdir İbn Kamil. Mən və ya Süleyman fərq etməz. Süleyman sənin haqqında yaxşı fikirdə deyil, Muxtar. Onun fikrincə sən Hüseynin qisasını bəhanə gətirərək hakimiyyətə gəlmək istəyirsən. Qiyam başçılarının çoxu ilə söhbət eləmişik, Muxtar. Əgər sən qiyam eləsən, sənə qoşulacaqlar. Buna haqları var. Çünki Süleymanın kifayət qədər döyüş təcrübəsi yoxdur. Onun öldürmək deyil, daha çox ölmək həvəsi var. Muxtar, sən Kufəyə təntənə ilə daxil olmalısan. Yox. Mən Kufəyə səs-küysüz daxil olacağım. Qiyam rəhbərləri ilə danışıb onları razı salmağa çalışacağım. Bizim güc nümayiş eləməyimiz Şiyələrin iki yerə bölünməsi deməkdir. Zübeyir evladları Kufəni ələ keçirtmək üçün bizimlə tövbə edənləri bir-birimizin canına salmaq istəyir. Zərbi, Düldülün üstündə olan yarağı yasağı götür. Niyə, cənab? Düldülün artıq sınaqdan keçmək vaxtıdır. Çoxdan da yiyib yatır. Yox, hələ Düldülü çapmağın vaxtı çatmayacaq. Vaxtı keçib, cənab. Sən hələ onun tərkinə min, gör necə cövlan eləyir. Yortma gedərkən, sanki rəqs eləyir. Çaparkən, sanki uçur. Minsən, öz gözlərinlə görəcəksən. Düldül meyrac atıdır, Zərbi. O hazır olsa da, mən hazır deyiləm. Bəs Kufəyə nə ilə gedəcəksiniz? Məkkədən gəldiyim at ilə. O dilsiz ağılsızın hal hərəkəti qalmayıb. Səni Məkkədən bura gətirib çıxarıbsa, böyük işdir. Yazıq qocadır. Artıq əldən düşüb. Biz bir-birimizi anlayırıq. Gəl gedək, əzizim. Özün gördün ki, mən əlimdən gələn elədim. Daha neyniyim? Yenə də gözləməli olacaqsan, Düldülcan. Bir Allah bilir sənin üçün hansı yuxunu görüb.